Bir insanın taleyi heç bir halda alətə çevrilməməlidir. Hələ xüsusda söhbət onun bağışlanmasından, əfvindən gedirsə, səhətindən gedirsə, belə halda insanın taleyi ilə oynayıb özünə dividend kazanmaq ən azı insanlığa sığışmayan bir hərəkətdir. Tofiq Yağubunun barəsində ev dustalığı qərarından sonra bəzi qüvvələr yenə öz dəyirmanlarına su tökməklə və müxtəlif siyasi özləri əqidələrinə uyğun açıqlamalar verməklə bu prosesə müxtəlif ton geyindirməyə çalışdılar və aktual olan mövzu ilə bağlı mövzunun izi ilə gedərək qonaqlarımızı studiyamıza dəvət edirik. Bu dəfə qonağım Rufiz Qonağovdur, siyasi elmlər üzrə fəlsəfə doktoru. Rufiz müəllim, xoş gəlmişsiniz. Xoş gördük. Məlum məsələdən artıq xəbərdarsınız, ictimaiyyət də xəbərdardır. Hələ Tofiq Yağubunun azadlığa buraxılmamasından öncə hələ ictimai siyasi xadimlər bu barədə danışırdı. Onun əfvini istəyirdi dövlətdən və dövlət də bu çağırışlara qulaq verərək, onun səhhətini nəzərə alaraq, ailə vəziyyətini nəzərə alaraq bu addımı atdı və ona ev dustalığı qərarı verildi. Sizə ümumiyyətlə bu qərarı birinci şərh edək, daha sonra o digər cəbhənin qüvvələri ki var, öz xislətlərindən qalmayan, onlara da keçəcəyik. Aydındır. Çox aktual mövzudur və bu gündəm mövzusuna toxundunuz. Təşəkkür edirəm dəvətə görə bir daha. Törətdiyi cinayət əməli məhkəmədə sübuta yetirilən və 4 il 3 ay azadlıqdan məhrum edilmiş Tofiq Yağubu haqqında qərarın dəyişdirilərək ev dustaqlığı ilə əvəz olunması Azərbaycan dövlətinin humanizm prinsiplərinə növbəti dəfə sadiq qaldığının əyanı təzahürüdür. Və biz bilirik ki, Azərbaycan ictimaiyyətinin ayrı-ayrı nümayəndələrinin və elə bu günlərdə Zeynəb Xanlarova, yazıçılar, Anar, Çingiz Abdullayev və s. müraciət etdilər. Eyni zamanda millət vəkillərindən də bununla bağlı qeyri-hökumət təşkilatlarından da, siyasi partiya rəhbərlərindən də təkliflər vardı ki, Tofiq Yağubunun demək aclıq aksiyası ilə bağlı deməli dəyişdirilsin qərar. Yəni bu əlbəttə ki aktual məsələ idi və bu gün məhkəmə məhz bütün bu müraciətləri nəzərə aldı və eyni zamanda ilk dəfə deyil ki Azərbaycan dövləti, Azərbaycan hüquq mühafizə sistemi və məhkəmələri belə bir qərar qəbul edirlər. Bundan öncə də Azərbaycan prezidenti, birinci vitse prezident demək dəfələrlə demək amnistiya aktları imzalayıblar. Eyni zamanda Milli Məclis bununla bağlı amnistiya aktları həyata keçirdib, əf sərəncamları imzalanıb və təbiidir ki, bu da onların növbəti bir davamı olaraq Azərbaycan dövlətinin humanizm prinsiplərindən çıxış edərək törətdiyi cinayətdən asılı olmayaraq, siyasi mənsubiyyətindən asılı olmayaraq, deməli bu şəxsin demək azadlığa çıxaraq ev dustaqlığı ilə əvəz olunması məsələsi artıq bu günləri gündəmə gəldi və öz həllini tapdı. Bundan çox əfsuslar olsun ki, indi yəqin biz bu mövzuya toxunacağıq. İstifadə etmək istəyənlər də bu müddətdə oldu və ümumiyyətlə mən bildirmək istəyirəm ki, Azərbaycanda bu gün bütün sahələrdə olduğu kimi siyasi islahatlar da həyata keçirilir, hüquq islahatlar da həyata keçirilir və ümumiyyətlə siyasi mənsubiyyətindən asılı olmayaraq biz bilirik ki, artıq ötən ilin 29 noyabrında Azərbaycan Respublikası Prezident Administrasiyasının deməli yeni artıq formatda cənab prezidentin sərəncamı oldu. Yenidən təşkil olundu prezident administrasiyası və prezident administrasiyasının yeni strukturu təsdiq olundu və bu strukturda müxtəlif şöbələr təsdiq olundu və şöbələr içərisində demək bir şöbədə vardı siyasi partiyalar və eyni zamanda parlamentlə iş aparan şöbə və bu şöbənin rəhbəri Ədalət müəllim Vəliyevin siyasi partiyalarla görüşü, ayrı-ayrı hərəkatlarla görüşü, ictimai birliklərlə görüşü, prezidentin digər köməkçilərinin Azərbaycan ictimaiyyətinin nümayəndələri ilə görüşləri bu davam edir. Biz görürük indi elə bu görüşlər təbiidir ki, xarici siyasət məsələləri üzrə köməkçinin vasitəsilə
də həyata keçirilir. Hikmət müəllim Hacıyevin, eyni zamanda Anar müəllim Ələkbərovun da biz görürük ki, fəaliyyəti son devirlər fəaldır. Demək olar ki, bütün ictimaiyyət nümayəndələri ilə, din xadimləri ilə, təhsil xadimləri ilə və s. görüşlər keçirilir. Bu bir daha onu göstərir ki, Azərbaycan dövləti bütün sahələrdə islahatlara meyillidir. Siyasi mənsubiyyətindən asılı olmayaraq, həbs olunan insanlara qarşı da humanizm prinsiplərindən çıxış edir və məhz bugünkü addımın atılması da Azərbaycan məhkəmələrinin mövcud qaydalara və qanunlara uyğun şəkildə atdığı növbəti humanizm prinsipindən irəli gələn bir addım idi. Və təbiidir ki, burada Azərbaycan ictimaiyyətinin də rəyi nəzərə alındı, amma qeyd etdiyimiz kimi bu heç də kimlərəsə imkan vermir ki, bundan sui-istifadə etsinlər. Təəssüf ki, şahidi oluruq, çünki bu qüvvələr məlum azıq aksiyasından sonra baş tutmuş əf qərarını belə deyə, öz təzyiqləri hesabına başa gəldiklərini təqdim etmək istəyir. O şəkildə təqdim etmək istəyir. Halbuki, dediyiniz kimi, buna qədər də əf fərmanları olmuşdur. Özdə bir şəxsin yox, yüzlərlə şəxsin. Elə pandemiya dövründə biz əf fərmanı imzalandı, yaşı yuxarı olan şəxslərdən demək olar ki, hamısı yəni, dustaq həyatını başa vurdu. Yəni, bütün bunları nəzərə alıb, bütün bunları həqiqət olduğu kimi çatdırmaq əvəzinə, yəni öz maraqlarına uyğun şəkildə təqdim etmək, əsasında sosial şəbəkələrdə bunu etmək, mənə gəlir ki, bir nəticəyə gəlmək, yəni nəticəyə gəlmək üçün şərait yaradır ki, biz bugün sosial şəbəkələrlə bağlı bəlkə də hansısa bir islahatlara əl atmalıyıq. Çünki artıq dünyada bu təcrübə var ki, dövlətçiliyə, dövlətə zərər vura biləcək həddə çatan ittihamlar, belə deyək, təxribatçı şüarlar və s. artıq o həddə gəlir ki, ona qarşı bir tədbir görülməlidir. Tamamilə Mehman müəllim haqlısınız. Bununla bağlı bilirsiniz ki, son günlərdə müxtəlif kütlə informasiya vasitələrində və sosial şəbəkələrdə artıq müzakirələr başlayıb. Kütlə informasiya vasitələri haqqında qanuna dəyişiklik edilməsi məsələsi gündəmə gəlib və artıq hər bir devrə uyğun olaraq qanunlar yenilənməlidir. Təbiidir ki, 10 il, 20 il, 30 il bundan qabaq ki, siyasi şərait həm dünyada, həm Azərbaycanda fərqli idi. Bugün tamamilə fərqlidir. Və ona görə də əlbəttə ki, bugün sosial şəbəkələr azaddır Azərbaycanda, internet azaddır, media azaddır, siyasi partiyalar və qeyri-hökumət təşkilatları bütövlükdə vətəndaş cəmiyyəti tam azad şəkildə fəaliyyət göstərirlər. Amma bu o demək deyil ki, bu sahədə də pərakəndəlik olmalıdır, bu sahədə də koordinasiya itməlidir, bu sahədə də hərc-mərclik olmalıdır, kimi istədi təhqir etməlidir, belə olmalı deyil. Yəni, bu günləri sosial şəbəkələr olan bir zamanda, medianın bu qədər sərbəst olduğu bir zamanda da təbiidir ki, qanunvericilik müasir devrə uyğunlaşdırılmalıdır və hərə öz yazdığı yazıya görə və çap etdiyi materiala görə məsuliyyət daşımalıdır və faktlara əsaslanmalıdır. Bəzi hallarda çox təəssüflər olsun ki, faktlara əsaslanmırlar və yaxud da şaya xarakterli məlumatlar yayırlar və yaxud da bir-birini təksib edən hansısa kütlə informasiya vasitələrində məlumatlar dolaşır və eyni zamanda sosial şəbəkələrdə. Və bu, əlbəttə ki, imkan verir ki, müəyyən siyasi oponentlər də biri digərinə qarşı cığallıq edərək müxtəlif, deməli, düzgün olmayan vasitələrdən istifadə edirlər, təhqirlərdən istifadə edirlər və yaxud da Azərbaycan dövlətinə, dövlətçiliyinə qarşı zərər vurmaq üçün müəyyən hallar baş verir. Eləcə də biz müharibə şəraitində yaşayırıq, müharibə aparan ölkəyik. Müəyyən bir düşmənin hansısa bir təxribatı materialları düşür sosial şəbəkələrə və bəzi hallarda bu araşdırılmadan paylaşılır. Bütün bunlar onu deməyə əsas verir ki, əlbəttə ki, bu istiqamətdə kütlə informasiya vasitələr və sosial şəbəkələrlə bağlı qanunun qəbulu vacibdir, zəruridir. O ki, qaldı bu vəziyyətdən sui-istifadəyə. Əlbəttə ki, məsələn, Tofiq Yaqublunun indi bu devir ərzində, aclıq aksiyası devrində də, ondan əvvəlki müddətdə də, həbs müddətində də gördüyümüz kimi, onun üçün hər bir həbsxanada şərait yaradıldı. Onun şəxsi həkimi Adil Qeybulla vaxtaşırı ictimaiyyətə kütlə informasiya vasitələrindən məlumat verirdi, vəkili məlumat verirdi. Onun yaxınları, əzizləri üçün, hətta Qırmızı Xaç Aypara Cəmiyyəti üçün şərait yaradıldı və eyni zamanda onunla görüşmək istəyənlər üçün şərait yaradıldı və onun
demək, müalicə müəssisəsinə köçürülməsi təmin olundu. Hətta özəl klinikada müalicəsi təmin olundu. Yəni, bu Azərbaycan dövləti üçün həmişə belə olub. Əslində, Azərbaycan hakimiyyəti, Azərbaycan dövləti biz görmüşük ki, siyasi mənsubiyyətindən əsli olmayaraq məhbuslara bərabər şərait yaradılır və belə olmasaydı, bugünkü qərar da olmazdı, bugünkü addım da atılmazdı və çox təəssüflər olsun ki, bu aclıq aksiyasına əlbəttə ki, hər bir Azərbaycan vətəndaşı üzülür, təəssüf eləyir, amma bundan sui-istifadə etmək, ayrı-ayrı siyasi qüvvələr, xüsusilə Azərbaycan Xalq Cəbhəsi partiyasını adlandıran, Milli Şura özünü adlandıran müəyyən qurumlar və onların rəhbərləri, eləcə də Tofiq Yaqublunun qızı və digər yaxınları biz gözləyirdik ki, ona müraciət etsinlər ki, bu aclıq aksiyasını dayandırsın. Çünki bu indiki vaxtda insan sağlamlığına, insan özünə çox zərərli bir haldır və bunun əvəzində daha da qızışdırıcı çıxışlar etmək və aclığı davam etdirməsini təklif etmək bu nə deməkdir? Bu, heç cürə yol verilən bir hal deyil. Çox əfsuslar olsun. Yəni, əslində bir insan aclıq edirsə, maksimum dərəcədə hamısı çalışmalıdır ki, bu hal baş verməsin. Çünki elə bugünkü addımın özü bir daha onu nümayiş etdirdi ki, Azərbaycan ictimaiyyətinin qeyd etdiyimiz kimi verilişin əvvəlində ayrı-ayrı nümayəndələrinin ictimai fikir nəzərə alındı və Tofiq Yaqublunun baxmayaraq ki, təqsiri məhkəmədə artıq sübut olunmuşdu, məhkəmə ona hökm oxumuşdu, o ev dustaqlığı ilə əvəz edildi. Belə hallar ilk dəfə deyil. Qeyd etdiyimiz kimi Azərbaycan prezidenti dəfələrlə əf fərmanları imzalayıb, dəfələrlə amnistiya aqları qəbul olunub Azərbaycanda və xeyli məhbuslar hər dəfə azadlığa çıxıb. O cümlədən də Tofiq Yaqublu və təbiidir ki, mən yenə də qeyd etmək istəyirəm ki, bugün Azərbaycan dövləti bütün siyasi partiyalarına, bütün qeyri-hökumət təşkilatlarına, bütün media nümayəndələri ilə işləyir və onlarla birgə bu məsələləri müzakirə edir və Azərbaycan prezidenti gördüyünüz kimi cənab İlham Əliyev son dövrlərdə xalqa müraciətlərində tez-tez bildirir ki, ictimai nəzarət olmalıdır. Hər bir məsələdə bütün dövlət qurumlarında ictimai şuraların yaradılmasını təklif edir və bildirir ki, nə varsa hamısını açıq şəkildə demək lazımdır. Cənab prezident özü də tam xalqla açıq dildə danışır. Ona görə də bugün Azərbaycanda xalq iqtidar birliyi var və prezident xalq birliyi var və bunun nəticəsində Azərbaycanda bu günləri biz artıq növbəti islahat mərhələsinin şahidi oluruq və biz bilirik ki, ötən ildən etibarən Azərbaycanda islahatların növbəti demək devri başlayıb və bununla bağlı həm struktur islahatları həyata keçirilir, həm siyasi islahatlar həyata keçirilir, seçkilər keçirilir və təbiidir ki, bunlar davam olunur və biz inanırıq da ki, qarşıdakı hələ mərhələdə yeni-yeni Azərbaycanda növbəti islahatların da həm siyasi, həm hüquq, həm digər konstitusiyon islahatların da biz şahidi olacağıq. Sapı özümüzdən olmayan baltalarla prezident özü şəxsən öz səviyyəsində, yəni dövlət səviyyəsində rəsmi görüşlərində bu qüvvələrə cavab verir və son görüşlərdə biz bunu Bəli. Xatırlatmışdım Yunanistan səfi ilə görüşlərdə, elə digər rəsmi səviyyədə görüşlərdə bunu xatırlatmışdı ki, yəni Azərbaycanın artıq hücum diplomatiyası işə başlayıb və bu hücum diplomatiyası güzəşsiz mövqe ortaya qoymaqdan ibarətdir. Sapı özümüzdən olan baltalara qarşı hansı miqyasda mübarizə aparmalıyıq? Məlum məsələdir ki, adını çəkdiyimiz qüvvələrlə prezident səviyyəsində, yəni onlarla debata getmək, onlara danışmaq artıqdır. Bizə institutlar lazımdır. Bu Bəli. Qüvvələrlə mübarizə aparmaq və bunların dilində mübarizə aparmaq. Məmam əlim, tam çox vacib bir məsələyə toxundunuz və cənab prezident, bəli, bununla bağlı bir neçə dəfə Azərbaycan ictimaiyyətinə və həmin siyasi qüvvələrə müraciət etdi. Hətta yadınızdadırsa, artıq bir xeyli vaxtdır ki, qeyd etdiyim kimi, prezident administrasiyasında siyasi partiyalarla iş aparan yeni şöbə və onun rəhbəri Ədalət müəllim Vəliyev siyasi partiya rəhbərləri ilə görüş təşkil edir və qeyri-hökumət təşkilatlarının rəhbərləri ilə görüşür. Elə ötən həftə mən də görüş keçirdim və həmin görüşdə bu məsələlər müzakirə olundu və bildirmək istəyirəm ki, bu görüşlər demək bütövlükdə siyasi partiyaların hər biri ilə aparılır və Azərbaycanda mövcud olan bütün siyasi partiyalarla. Və siz görürsünüz ki, siyasi partiyalar yeni siyasi partiyalar
partiyalar artıq yaranır və qeydiyyatdan keçir. Belə siyasi partiyaların artıq sayı 8-8-ə çatdı və biz inanırıq ki, yaxın günlərdə bunların sayı daha da artacaq. Qurultaylar keçirilir. Uzun bir müddət ki, siyasi partiyaların qurultayları keçirilmirdi və bugün pandemiya devrinə uyğun olaraq həmin siyasi partiyaların qurultayları keçirilir. İctimai qurumların qurultayları keçirilir. Eyni zamanda digər qurumların yenilənməsi, təzələnməsi prosesi baş verir. Amma sizin dediyiniz həmin o siyasi qüvvələrdə biz hər hansı bir islahatın getdiyini görmürük. Bir yeniliyin olduğunun baş verdiyini görmürük. Özünü Xalq Cəbhəsi adlandıran həmin siyasi partiyada niyə qurultaylar keçirilmir, niyə görə yeniliklər olmur, niyə bu dəyişikliklər getmir? Bunlar vacibdir, zəruridir. Və ikinci bir tərəfdən, əgər həmin müvafiq şöbənin rəhbəri müraciət edirsə, bütün siyasi partiyalarla diyaloq keçirilirsə və bu diyaloq bugünləri Prezidentin köməkçisi Hikmət Müəllim Hacıyev tərəfindən qeyri-hökumət təşkilatları ilə də keçirilir və elə bugünlərdə xeyli sayda qeyri-hökumət təşkilatları ilə də görüşü keçirildi. Və bu görüşlər olduğu halda niyə görə həmin o siyasi özünü qüvvələr sayan siyasi partiyalar bir qismi həmin o dedikləriniz çox təəssüflər olsun ki, diyaloqdan kənarda qalırlar və müxtəlif bəhanələrlə yayınırlar. Bu yol verilməz halda istənilən məsələ, istənilən çətinlik, istənilən problem diyaloqda müzakirə olunmalıdır və görüşdə müzakirə olunmalıdır. Əgər görüşmürsənsə və bundan imtina edirsənsə, gəlib sən bunları əgər müzakirə etmək istəmirsənsə, demək ki, bəhanədir. Demək ki, sənin məqsədin başqadır. Sən demək ki, hər hansı bir Azərbaycanda qanuni formada seçki yolu ilə hakimiyyətə gəlməyi nəzərdə tutmursan. Demək ki, başqa bir yolları nəzərdə tutursan. Əlbəttə, bu cığallıqdır və antikonstitusion bir hallardır. Ona görə də təklif olunduğu kimi bu günləri çox əfsuslar olsun ki, həmin siyasi qüvvələr, məsələ Tofiq Yaqublu məsələsində də siyasi alət kimi istifadə etməyə çalışdılar və bu yol verilməz bir haldır. Bir insan əgər aclıq eləyirsə həbsxanada, bundan siyasi demək ki, sən başqa məqsədlər üçün necə istifadə edə bilərsən? Amma çox təəssüflər olsun ki, buna cəhdlər bugün də var və bəziləri bundan yararlanmaq istəyir. Bəziləri hətta Tofiq Yaqublunun həbsxanada ölümünü arzulayırdılar ki, bundan bir ajataj yaratsınlar, nəsə o aclıq elan eləsin, yemək yeməsin. Amma Azərbaycan dövlətinin hələ indiyə qədər mən görməmişəm ki, hər hansı bir nəzarətində olan, həbsxanada olan bir insan bu vəziyyətdə həlak olsun. Bu mənim yadıma gəlmir belə bir şey. Və bu günləri də hər halda Azərbaycan dövləti hər şeyi nəzarətdə saxlayır və o cümlədən də həbsxanada olan məhbusları nəzarətdə saxlayır. Və bugün gördük ki, doğrudan da bu addım atıldı. Və ona görə də həmin siyasi qüvvələrə çox əfsuslar olsun ki, bu günləri heç bir etimadda göstərilməyəcək bundan sonra onların bu əfsuslar olsun ki, bu hərəkətləri də Azərbaycan ictimaiyyəti tərəfindən də pislənilir və pisləniləcək də hər bir zaman və bugün Azərbaycan dövlətinin növbəti humanizm addımı bir daha onu göstərdi ki, Azərbaycan dövləti istənilən siyasi mənsubiyyətindən asılı olmayaraq hər bir şəxs üçün eyni bərabər imkanlar yaradır. Məhkəmə də, hüquq sistemi də, dövlət də, bütün sahələrdə olduğu kimi, o cümlədən də Tofiq Yaqublu üçün. Bu bir bariz nümunədir. Tovuz hadisələrindən sonra biz insanların birgə toplaşmasından necə sui-istifadə olunduğunu gördük. General Polad Həşimovun şəhid olmasından sonra. Fakt ki, müharibə şəraitində yaşayan ölkədə bu kimi qüvvələrin hələ də olması və vaxtaşırı fəallıq göstərməsi təhlükəli deyil ki? Əlbəttə ki, bugün Azərbaycan müharibə aparan bir ölkədir. Biz Tovuz hadisələrində də, ondan sonra Goranboy hadisələrində də, erməni təxribatları nəticəsində gördük ki, ayrı-ayrı özünü siyasətçi sayanlardan tutmuş həmin siyasi qüvvələrə qədər təxribat xarakterli çağırışlar etdilər. Güya ki, hansısa bir özlərini yenidən bir qəhrəmana çevirmək istədilər. Bunların heç biri heç bir zaman baş tutmayıb, bugün də baş tutmur. Azərbaycan ordusu bugün kifayət qədər güclü ordudur və Azərbaycan ordusu haqqında bugün dünya statistikasına biz nəzər yetirsək, görürük ki, 50 ən güclü ordu sırasındadır. Və Azərbaycan aprel döyüşlərindən sonra, bildiyiniz kimi 2016-cı ilin aprel döyüşlərindən sonra bir
böyük bir hissəsini ölkə, demək torpaqlarımızın işğaldan azad etdi və son təxribatlarda da düşmənin layiqincə yerinə otuzdurdu və Azərbaycanda onların məqsədi nə idi? Onlarda daxili və xarici qüvvələrin əsas məqsədi o idi ki, Azərbaycanda ictimai siyasi sabitliyi pozsunlar və bundan yararlansınlar. Həmişə bizim torpaqlarımız hansı halda işğal olunub? O halda işğal olunub ki, ölkədəki sabitliyi pozulub və bu sabitliyin pozulmasından ayrı-ayrı qüvvələr istifadə ediblər və düşmənlə birləşib torpaqlarımızı işğal ediblər. Və bugün görəndə ki, bu alınmır, mümkün deyil və Ali Başkomandan Cənab Prezident İlham Əliyevin rəhbərliyi ilə Azərbaycan xalqı böyük döyüş ruhu əzmindədir. Bunu siz görürsünüz və hamı bugün bir nəfər kimi yadınıza, xatirinizdə gələ həmin Tovuz hadisələrindən sonra böyük bir kütlə parlamentin qarşısına toplaşdı və prezidentlə həmrəy olduğunu bildirdi və cənab Ali Başkomandandan döyüş əmri verməsini demək arzuladı. Bu nəyi göstərir? Bu onu göstərir ki, Azərbaycan xalqı bütövlükdə bugünləri xalqında vətənpərvərlik, döyüş ruhu öz torpaqlarını işğal azad etmək kifayət qədər yüksəkdir və düşməni də narahat eləyən, elə həmin o sizin dediyiniz daxili o sabitliyi pozmaq istəyən qüvvələri də narahat edən məhz budur. Rüzmən, təşəkkür edirəm, çox sağ olun. Mən də təşəkkür edirəm, çox sağ olun. Təşəkkür edirəm. İndiki məqamda Tofiq Yaqublunun səhətindən istifadə edib ona güya azadlıq istəyənlər əslində Azərbaycanın özünü bütövlükdə, ərazi bütövlüyünü siyasi məhbus halına gətirmək istəyirlər. Necə ki, 70 il biz bu əzabı çəkmişik, daha sonra azadlığın dadını bilmişik. Amma elə plan baş tutarsa və Azərbaycan özü məhbus olarsa, təkcə Tofiq Yaqublu yox, hamımız ac qalacaq. Hələlik.